Problem verilişinə baxırsınız, ölkədə qazlaşma prosesi mərhələli şəkildə davam etdirilir və ümid edirik ki, qısa zamanda ərzində pusardan əziyyət çəkən bütün vətəndaşların mavi yanacaq həsrətinə son qoyulacaq. Elə Azəriqaz istehsalat birliyinin uğurla təşkil etdiyi açıq mikrofon aksiyası da məhz qazlaşdırma prosesinin təzələşdirilməsinə xidmət edir. Aksiyanın növbəti ünvanı Sumqayıt şəhəri oldu. Azəriqaz İstehsalat Birliyi sahibkarlığın inkişafına dəstək məqsədi ilə sahibkarlıq subyektləri ilə müntəzəm görüşlər keçirir. Açıq mikrofon aksiyası çərçivəsində növbəti görüş Sumqayıt şəhərində baş tutub. Görüşdə Azəriqaz İstehsalat Birliyinin eləcə də kiçik və orta biznesin inkişafı agentliyinin məsul şəxsləri sahibkarların problem və təkliflərini dinləyiblər. Ölkə başçımızın tapşırığına əsasən düvlət orqanları sahibkarlara xidmət etməlidir. Biz də Azərqaz İstehsalat Birliyi olaraq ölkəmizin bütün bölgələrində açıq mikrofon aksiyası keçiririk. Keçirdiyimiz açıq mikrofon aksiyasının əsas məqsədi sahibkarların müraciətlərini yerində aydınlaşdırmaq və onlara dəstək olmaqdır. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan Elnurxan Məmmədov Dövrü yoxlama müddəti çatən sayğacın dövlət yoxlamasına aparıldıqdan sonra həmin sayğacın geri qaytarılmasında müəyyən müddət gecikmə olduğunu bildirib. Birliyin məhsul şəxsləri tərəfindən mövcud prosedur qaydalarının sahibkarın diqqətinə çatdırılıb, ünvanlanan sualla bağlı lazımi izahatlar verilib. Digər ictimai yaşayış müəssisə sahibləri qaz təsərrüfatına dair heç bir problemlərin olmadığını bəlli əməkdaşlarının diqqətinə çatdırıblar. Sahibkarlarla yanaşı sakinlər də qaz təchizatı ilə bağlı üzləşdikləri çətinliklərdən söz açıblar. Kamil Vəliyev yaşadığı yataxxanada quraşdırılan sonradan ödənişli, əvvəlcədən ödənişli sayğacla əvəzlənməsinə etiraz edib. Vətəndaş sonradan ödənişli sayğacın dəyişdirilməsini xahiş edib. Daxil olan bütün müraciətlər cavablandırılıb, araşdırılması üçün qeyd alınıb.